Bu icra başçısı, icra başçısı oturub otağında, otağından çölə çıxmır, bir vətəndaşla maraqlanmır, qapının ağzına gedirsən, deyir, qəbul eləmir, sən icra başçısı özü o pulları hamısını yiyir, şəhid ailələrin, bu vətən müharibəsi iştirak edən insanların hamısının haqqını tapdalayır. Kanalımıza Göyçay rayon sakini Rəşad İbrahimov müraciət edərək deyir ki, o 44 günlük vətən savaşında döyüşlərdə yaxından iştirak edib və döyüşüb. Şikayətçi bildirir ki, o işsiz olduğu üçün aidiyyatı qurumlara müraciət etsə də, o işlə təmin edilməyib və hələ də ailəsini dolandıra bilmədiyini deyir. Vətəndaş əlavə edir ki, icra hakimiyyətinə gedib dərdini demək istəsə də, onu qapıdan qovduqlarını və icra başçısının isə Göyçay rayonuna dövlət tərəfindən ayrılan pulları mənimsədiyini qeyd edir və üzünü ölkə başçısı İlham Əliyevə tutaraq kömək istəyir. Mən İbrahimov Rəşad Elbrusoğlu, Göyçay rayonu Köşaban kəndi. 44 gün vətən müharibəsi başlayan zaman, yəni tərbi komissarlıqdan Paveska gəldi, mən qatıldım döyüşlərə. Döyüşlərdə necə lazımdı iştirak etmişəm, fəal iştirakım oldu, fəxri fərman da gəlib yanımdan bağlı mənə. Döyüşlərdə olan zaman anam dünyasını dəyişib, rəhmətə gedib. Və xəstə yoldaşım vardı, yəni müharibəyə gedən vaxtı xəstə yoldaşımı yerdə qoyub getmişdim. Onkoloji xəstə idi, hamı yerdə məlum məsələ ki, bu sağalmayan xəstədir. Ki, az yaşlı qız evlarımızda, yəni körpə balamız vardı. Yəni yoldaşım da dünyasını dəyişdi. Onunla bağlı Göyçay İcra Hakimiyyətinə yaxınlaşdım, köməkliyi istədim, yəni Göyçay İcra Hakimiyyətindən. Bizi binanın qabağından polis əməkdaşları qovladı, bizi yəni baxmadılar, pandemiya deyib bizi yəni oradan qovladılar. Sonra üz tutdum Göyçay rayon məşğulluq idarəsinə. Məşğulluq idarəsində də adımı yazdırdım orada. Qeydiyyata düşdüyüm, dedilər Sosial Müdafiə Nazirliyinə məktub yazmalısan. Elektron qaydada məktub yazdım rəsmi şəkildə. Mənə məktub gəldi ki, bir həftədən sonra siz Əmək və Sosial Müdafiə Nazirliyinin işsiz kimi qeydiyyətə alındınız. Mən orada bir şeyə vurğuladım ki, yəni orada məşğulluq idarəsində hal-hazırda Nizami müəllim var. Dedim ki, yəni mən kənddə oluram da, kənd yerində oluram. Mənə heyvan da versiniz, yəni mən iş yoxdur, ən azından heyvan verin. Mən onu saxlamağa imkanım var da, yerim var, tövləm var, şəraitim var. Onunla bağlı yəni heyvan da yazdırmışam orada. Yəni qeydiyyatı da orada rəsmi şəkildə sənəddə heyvan da yazılıb. Buna baxmayaraq ki, icra nümayəndəsi, Göyçay rayon icra nümayəndəliyi, Pərviz müəllim, Əfsun müəllim. Onlar da mənim ailə vəziyyətimi gözəl bilirlər ki, azınalı vəziyyətdə yaşayıram, 2 yaşlı qızım var, əynin, başın, ağzını yeməyin bilmirəm necə alım, çatdırım. Özümdə yəni travma almışam əsgərlikdə, əsəbi olmuşam, güllərin altında olmuşuq da, o boydana yəni ağır döyüşlərimiz olub, qələbə qazanmışıq. Mən hal-hazırda bir dəqiqə Göyçay Köşaban kəndində qaz qolurlar, mən odun yandıram evimdə, körpələrimi elə qızdırıram. Mən bax hal-hazırda bir dəqiqə yəni odun yandırıram, evi odunla qızdırıram. Yəni qazın pulunu verə bilmirəm də, iş yeri yoxdur. Uşaqlarıma dövlət tərəfindən anaların pensiyaları kəsilib, 160 manat pul alıram onlara. 160 manatla mən onların ağzının yeməyini alım, əyniyin paltarını alım. Mən üzümü tuturam burdan dövlət ali baş komandan Cənab İlham Əliyevə səslənirəm. Mən xahiş edirəm ki, bizə köməklik göstərilsin, qurumlara tapşırıq verilsin və burdan üzümü səslənirəm burdan Göyçayın deputatına. Buna ona səslənirəm ki, ən azından gəlsin bir kənddə təqribat keçirsin, cəmaatın əziyyəti ilə bir maraqlansın. Göyçayın deputatının üzünü mən neçə ildir görmürəm ki, kimdir, nəçidir. Gəlib vətəndaşla maraqlanmır, müharibədən gəlmiş oğlanlar hamımız. İşsiz gücsüz qalmışıq, mən xahiş edirəm. Cənab İlham Əliyev sizdən, çox dönə-dönə xahiş edirəm, mən bu azınacaqlı durumdan çıxardasınız. Yəni köməklik göstərəsiniz, mən də 2 dənə körpə qız uşağını, yəni böyüyü başa çatdırım, anasız uşaqlardır, həm onların anasıyam, həm atasıyam. Xahiş edirəm mən sizdən. Çox azınacaqlı vəziyyətdəyim, Azərbaycan xalqıdır, xahiş edirəm. Bu, yəni bu bizim bu çəkilişimizə, yəni bütün bu xalq baxsın, yəni səslənsin, bütün qazilərə, şəhid ailələrinə. Şəhid ailələrimizin qarşısında mən baş əyirəm. Tutturam burdan Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyevə. Cənab prezidentimiz, siz yəni bu Göyçay rayonuna icra başçısı yəni təyin eləmişsiniz. Bu icra başçısı oturub otağında, otağından çölə çıxmır, bir vətəndaşla maraqlanmır, qapının ağzına gedirsən, deyir, qəbul eləmir, deyir, elə pandemiyadır, polislər bizi oradan qovalayır. Yəni bu insan nəyə oturub Göyçayda? Göyçaya neçə milyon pul ayrılır, hamısı məmurlar yeyir, biz icra başçısı, Göyçayın icra başçısı özü o pulları hamısını yeyir, şəhid ailələrin, bu vətən müharibəsi iştirak edən insanların hamısının haqqını tapdalayır. Dəfələrlə mən məktublar yazmışam icra hakimiyyətinlə bağlı, yəni mənim məktubuma cavab olaraq heç kim baxmayıb. Mən xahiş edirəm, mənə yəni Göyçayın deputatına səslənirəm buradan. Göyçayın deputatı, niyə siz maraqla bilmirsiniz? Mən necə dolanım yaxşı, necə yaşayayım mən? 2 dənə qız evladım var mənim.
Getdim döyüşdüm, sinəmi verdim qabağa, erməni işğalı altında torpaqlarımızı erməni dağlarından hamısından torpağımızı işğaldan azad etdik. Mən canımı qoymuşam, mən 36 yaşım var, yoldaşım evdə xəstə ola-ola, ximiya ola-ola. Onkoloji yapardım, ximiya elətdirirdim, ayda 500 manat pul verdim yoldaşımın ximiyasına. İndi yoldaşım dünyasını dəyişib, bütün olan olmazın, hər şeyim deyib, heç nəyəm qalmayıb indi. Və necə dolanım mən, xahiş edirəm, ölkəmizin prezidenti Cənab İlham Əliyev. Bu dövlət məmurlarına, biz baxın, görün neyinirlər, bir maraqlanın, görün bunlar nə iş görürlər, neyinirlər görsələr. Oturub aramsa yalandan orada qalışsaq boynunda, heç bir halda bizlə maraqlanmırlar. Məsələ ilə bağlı Kanal 13 olaraq 2 gündür Göyçay rayon icra hakimiyyətindən kanalımıza müraciət edən vətəndaşların problemi ilə bağlı açıqlama ala bilmirik. Deyəsən, biz zəng edəndə icra hakimiyyətinin əlaqəli nömrələrinə cavab verən şəxs və ya şəxslər ya dincəlir, ya da yemək saatlarına düşürük. Əks halda bu cür orqanın əməkdaşları özlərində məsuliyyət hiss edib zəngləri cavabsız qoymazdılar.